Xəzərdə və dünyanın başqa su hövzələrində Azərbaycan bayrağı altında üzən gəmilərə necə nəzarət olunur? Bunu Dövlət Dəniz Agentliyinin gəmilərin uzaq məsafədən tanınma və izlənmə mərkəzi həyata keçirir. Bütün dəniz nəqliyyatının hərəkət qrafiki onlayn şəkildə qeydə alınır. Hansısa gəmidə fövqəladə vəziyyət yarandıqda isə buna dərhal reaksiya verilir. Xəzərin Azərbaycan hissəsinə il ərzində minlərlə gəmi daxil olur, bir o qədəri də yola salınır. Hər gəmidə onlarla ekipaj üzür, yüklər daşınır. Gəmilərimiz dünyanın müxtəlif ölkələrinə səfər üçün uzun məsafə qət edirlər. Ölkəmizin ərazi sularında, eləcə də dünya sularında Azərbaycan bayrağı altında üzən bütün dəniz nəqliyyatının hərəkət üzrə qrafiki onlayn şəkildə qeydə alınır. Bu, Dövlət Dəniz Agentliyinin gəmilərin uzaq məsafədən tanınma və izlənmə mərkəzində həyata keçirilir. Dənizdə hava şəraiti ilə bağlı vəziyyət, gəmilərin texniki durumu, ortaya çıxa biləcək hər hansı nasazlığa tam nəzarət olunur. Bütün bunlar gəmilərin şəxsi heyətinin təhlükəsizliyinin təmini məqsədi ilə görülür. Milli Mərkəz Azərbaycan Respublikasının ərazi sularında üzən gəmilərin peyk və radarlar vasitəsilə izlənilməsi, onların hərəkətinin təhlükəsizliyinin təmin edilməsi, eyni zamanda naviqasiya xəbərdarlıqları hava haqqında proqnozlarla bağlı müvafiq məlumatların gəmilərə çatdırılması həyata keçirilir. Xəzəryanlı dövlətlər arasında ilk olaraq ölkəmizə yaradılan Milli Mərkəz uzaq məsafədən, coğrafi mövqeyinə asılı olmayaraq bütün su nəqliyyatı vasitələrinə nəzarəti həyata keçirir. Gəmilərin hərəkəti, hərəkət istiqaməti, hansı limana yaxın, hansı təhlükəli zonada üzməsi diqqətdə saxlanılır. Hər hansı bir gəmidə fövqəladə vəziyyət yarandığında buna dərhal reaksiya verilir. Gəmilərdən gələn həyəcan signalları və digər məlumatlar aidiyyatı qurumlara operativ olaraq çatdırılır, dərhal məlumatlandırılır və dərhal hadisə yerində hadisənin qarşısının alınması və yaxud da xilas etmə əməliyyatlarının həyata keçirilməsinin təmin edilməsi reallaşdırılır. Qurum rəsmisi əlavə etdi ki, ölkəmizin qoşulduğu dənizdə insan həyatının mühafizəsinə dair beynəlxalq konvensiyanın tələblərinə əsasən gəmilər havanın qaranlıq vaxtında da diqqətdə saxlanılır. Bütün bunlar isə gecə görmə avadanlıqları vasitəsilə mümkündür. Ümumilikdə isə gəmilər Bakı buxtasına daxil olmaq üçün mərkəzdən xüsusi icazə alırlar. Razılıq veriləndən sonra buxtaya daxil olurlar. Beləcə, matroslar da, gəminin sakinləri və sərnişinləri də sahilə sağ-salamat çıxırlar.